Son günlərdə Ermənistan təxribatı nəticəsində çox sayılı şəhidlərimiz olubdur. Onların hamısına Allahdan rəhmət diləyirik. Yaralılara şəfalar diləyirik. Və Təhsil Nazirliyi bunu bilavasitə nəzərə alaraq 15 sentyabr bilik günü ilə bağlı bu tədbirlərin keçirilməsinin təntənəli olmamasına bağlı deməli, məktəb rəhbərlərinə tapşırıq veribdir ki, belə tədbirlər ancaq Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi, Vətən müharibəsində şəhid olmuş bizim şəhidlərimizin anımla bağlı keçirilsin və burada hər hansı bir təntənə olmasın. Beləcə də mən baş üçün deyim ki, biz bütün məktəblərimizdə ilk dərs gününün ilk dərs saatini Qarabağ Azərbaycandır mövzusunda keçirəcəyik.